Mukaddes Azerbaycan torpağını, müstakil Azerbaycan Respublikası'nın müdafiəsi yolunda irəli. Ən çətin anlarda müstəqilliyimizin ilk illərindən ölkədə siyasi hərc-mərcliyin hökm sürdüyü bir zamanda yaradıldı Azərbaycan ordusu. Heç kəsin o zaman ağlına gəlməzdi ki, Sovetlər bir zaman dağılacaq. Sovet İttifaqı tərkibində olan respublikalar müstəqil dövlət olacaq, o cümlədən də Azərbaycan. Həmin dövrdə 1971-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyin yaradılması və eyni zamanda həmin dövrdə SSR-nin bir sıra mühüm ali hərbi məktəblərinə zabit kadr hazırlığı ilə bağlı milli kadrların göndərilməsi məhz ulu önlərimizin Azərbaycan ordu quruculuğunun, müstəqil Azərbaycan ordu quruculuğunun fundamentini həmin dövrlərə qoyulmasına dəlalət edir. Milli lider Heydər Əliyev bu istəklərini dövründə yaşanan prosesləri düzgün idarə etməsi ilə reallaşdırdı. İndi Azərbaycanın güclü ordusu var. 25 il ərzində belə bir qüdrətli ordunun yaradılması isə təbii ki, ölkədə güclü iqtisadiyyatın formalaşdırılması düzgün siyasi gedişlərin nəticəsidir. Elə 2014-cü ilin avqust ayında cəbhə xəttində yaşananlar bir daha göstərdi ki, Azərbaycan ordusu istənilən zaman torpaqlarının müdafiəsinə tam hazırdır. Ordumuz öz gücünü bir daha bu ilin aprel ayında sərgilədi. Düşmən də anladı və onları himayə edən digər dövlətlər də anladılar ki, Azərbaycan xalqı, Azərbaycan dövləti möhtərəm prezidentimizin bəyan etdiyi kimi Azərbaycan torpağının bir qarışını da düşmənə gücəsi də gedən deyil. Ermənilərin təxribatlarına bu cür qarşılıq verilməsi təbii ki, Azərbaycan əsgərinin vətənin hər qarşı uğrunda necə canından keçməyə hazır olduğunu bir daha sübut etdi. Azərbaycanı, yəni bütün gənclər daim qorumağa hazırdır. Yəni lazım gəlsə, yəni biz özümüz gənclər də, yəni torpağımız uğrunda, yəni canımızdan keçməyə də hazırıq. Biz dövlətimizin torpaqlarını azad etməyə hazırıq. Yəni bir əmr lazımdır ki, bütün insanlar ayağa qalxsın. Bu gün müstəqilliyimiz əbəddir dönməzdir. Bu gün sağlam Azərbaycan gəncliyi bu müstəqilliyin keşiyində durur və duracaqdır. Özünün savadı ilə, özünün biliyi ilə, özünün vətənpərvərliyi ilə, özünün beynəlxalq statusda sübutu ilə. Azərbaycan müstəqilliyi ərzində artıq 2 dəfə beynəlxalq müdafiə sərgisinə ev sahibliyi edib. Xüsusilə ADEX 2016 beynəlxalq müdafiə sərgisi də göstərdi ki, Azərbaycan öz ordusunu ölkəmizdə özü də yerli mütəxəssislər tərəfindən hazırlanan silahlarla təmin etməyə qadirdir. Hətta ölkəmizdə istehsal olunan silahlar xarici ölkələrin də diqqət mərkəzindədir. Azərbaycan güclənir, regionda güc mərkəzidir və bizim iqtisadi gücümüz hərbi gücə çevrilibdir. Biz bundan sonra da öz hərbi imkanlarımızı artıracağıq. Bundan sonra da danışıqlar masasında prinsipial mövqeyimizi gücləndirəcəyik və bizim prinsipial mövqeyimizin əsas mənbəyi Azərbaycan xalqıdır, onun iradəsidir. Azərbaycan ordusudur, Azərbaycan əskəridir. Vüsal Qaraca, Elşad Məmmədov, Lider TV.